davam edir. Azərbaycanda effektiv pensiya yaşı 62-dir və 65 yaş normativ yaşdır. Eyni zamanda qanunvericiliklə nəzərdə tutulmuş çoxsaylı güzəştlər nəticəsində effektiv yaş 62-dir. Bu, dünyada ən aşağı yaşlardan biridir. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev parlamentdə çıxışı zamanı deyib. Nazir bildirib ki, ömür uzunluğu pariyeti ilə götürsək, Azərbaycanda effektiv pensiyada olma müddəti 15 ildir. Bu da pensiyada olmanın ən yüksək rəqəmlərindən biridir. Nazir onu deyib ki, antiterror tədbirləri zamanı şəhid olan hərbiçilərlə bağlı sosial təminatlar vaxtında və keyfiyyətlə icra ediləcək. O bildirib ki, bu istiqamətdə sosial təminat və digər tədbirlər həyata keçiriləcək.